Dostlar salam, bu videoda Chevrolet Cobalt üçün bagaj üstü spoiler və qurşiter başlığını hardan və neçə ala biləcəyiniz haqqında məlumat paylaşacağam. Bundan əvvəl alıb quraşdırdığım qurşiter başlığı çox tez paslandı və avtomobilə yaraşmırdı ölçüləri. Onun üçün yeni qurşiter başlığı axtarırdım və belə bir qurşiter başlığına rastladım. Üzərində Cobalt yazısı da var. Və bunu alarkən də bagaj üstü spoiler görüb onu da əldə elədim. Hal-hazırda bu videoda onlar quraşdırıldıqdan sonra necə görsəndiyini özünüz də görəcəksiniz. Hardan aldığım haqqında məlumatı isə biraz sonra sizinlə də paylaşacağam. Məhsulları Badamdarda yerləşən RS servisdən əldə elədim. Qurşiter başlığı 15 manat, bagaj üstü spoiler isə 20 manata idi. Həmin servisdə həm təmir işlərinə məşğul olurlar, həm də aksesuar və xadavoy hissələrin də satışı olur. Cobalta aid, Nexia-ya aid demək olar ki, hər şey var. Çoxlu tuning etmək üçün məhsullara sahibdirlər. Kiməsə nəsə lazım olsa, yaxınlaşıb onlardan əldə eləyə bilər.